Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bugün mən sizə Quleybani filmi haqqında danışacağım, amma ondan öncə tərəfdaşımız haqqında məlumat olacaq. Hazırda Şəmsi Bədəlbəyli küçəsindəyəm. Heydər Əliyev sarayına Mərkəzi Bankın yanında yerləşir və Bakı Musiqi Akademiyasının yaxınlığında. Siz Geek Az mağazasına gələ bilərsiniz, geek.az saytına girə bilərsiniz. Buradan hədiyə ala bilərsiniz kiməsə və yaxud da sadəcə özünüz üçün nəsə ala bilərsiniz. Amma nəsə alanda fevral ayının sonuna qədər Kinobaz promo kodunu verin. Yəni deyin ki, siz Kinobazın izləyicisisiniz və alacağınız hər bir məhsula 10% endirim əldə edəcəksiniz. Geek.az. İndi isə film haqqında. Bu filmdə Türkiyəli bir jurnalist qızın Azərbaycan meşələrinə gəlib Quleybani axtarışında olduğu haqqında bəhs edilir və bu axtarışda ona dostları da kömək etmək fikrindədir. Lakin bu dostlardan ikisinin əsl məqsədi jurnalist qıza kömək etmək yox, ona saxta bir Quleybanini göstərərək çəkəcəyi video kadrlara görə böyük məbləğdə pul əldə etməkdir. Əgər Quleybani filminin posterini görmüsünüzsə, yəqin ki, mənlə razılaşarsınız ki, filmin posteri uğursuz alınıb. Lakin filmin posterindən fərqli olaraq filmin özü maraqlı idi. Buna baxmayaraq bu filmdə bəyənmədiyim bir neçə nüansa toxunmaq istəyirəm. Demək olar ki, bütün film boyu bəyənmədiyim əsas nüans filmin rəng korreksiyası ilə bağlı idi. Bunu daha qabarıq formada filmin qəhrəmanları meşədə voleybol oynayan vaxtı gördüm. Orada filmin səhrayı rəngləri tünd göstərilmişdi və demək olar ki, bu rənglər qışqırırdı, insanın gözünə girirdi. Və yaxud da filmin fərqli-fərqli yerlərində aktyorların simalarının həddən artıq sarı rəngə salması da xoşuma gəlmədi. Filmdə bəyənmədiyim növbəti nüans isə nərd oynayan iki kişidən birinin bığlarının yapışdırma olmasının bilinməsi idi. Yəni, məncə bunu biraz daha dəqiq işləsəydilər, bilinməzdi və daha maraqlı alınardı. Filmdə mənim üçün sual olaraq qalan bir məsələ də filmin ortalarında qəhrəmanların tango oynamağı ilə bağlı idi. Mən anlamadım ki, onlar nəyə görə orada rəqs edirdilər. Yəni, Quleybanini cəlb etmək üçün və yaxud da nəsə başqa bir məqsədləri var idi. Hər halda filmin yaradıcılarından bu sualı soruşacağım. Ümidvaram ki, onun bir izahı olacaq. Quleybani filmində ən çox bəyəndiyim tərəf isə filmin ssenarisi idi. Dedim ki, Quleybani filminin ssenari müəllifi elə filmdə də rol alan Əlibəy Məmmədlidir. Mən ümumiyyətlə düşünürəm ki, Əlibəy ssenari yazmağa davam etsə, getdikcə daha gözəl işlər ortaya qoya biləcək. Mənə görə bu film özündə bir mesaj da ötürürdü ki, Azərbaycanda aktyorların əmək haqqı kifayət qədər deyil və bu səbəbdən də onlar birbaşa sənətlə əlaqəsi olmayan işlərlə də məşğul olurlar. Filmdə məni və kinoteatrda olan tamaşaçıları güldürən bir yeri qeyd etmək istəyirəm. Filmin bu hissəsi 18+ mövzu üzərində qurulub, amma hər halda gülməli alınmışdı. Burada Əlibəy Məmmədli qeyd edir ki, yaxşı oğlan nəfsinə qalib gələr. Amma bu söz məhz filmin o yerində kifayət qədər gülməli görünürdü. Bu filmdə həm ikinci plan aktyorları, həm əsas aktyorlar çox gözəl rol oynamışdılar. Baxmayaraq ki, bu filmdə yaş məhdudiyyəti 14+ qeyd olunub. Məncə bu filmdə yenə də müəyyən yerlərdə 16 və ya 18+ məqamlar var. Film kifayət qədər təbii, bunu qeyd etmək istəyirəm, təbii və maraqlı alındığına görə ailənizlə və dostlarınızla filmə gedib baxa bilərsiniz. Videonun izləyicilərinə demək istəyirəm ki, bu filmin posterinə qətiyyən aldanmayın. Düzdür, əksər hallarda görmüşük ki, filmin posteri maraqlı olur, amma özü elə də gülməli olmur və yaxud da maraqlı alınmır. Quleybani filmində isə bunun tam əksi baş verir. Filmə verəcəyim qiymətə gəlincə isə bu filmi 10 ulduzdan 8 ulduza layiq görmək olar. Düşünürəm ki, bu film Tyson, Bəxt Üzüyü 2, Dəmir Qazan və bəlkə də adını unutduğum və son aylarda kinoteatrda yayıma gedən bəzi filmlərdən kifayət qədər maraqlı alınıb. Dostlar, qeyd edim ki, filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Tövsiyə edirəm ki, siz də kinoteatra gedib filmi izləyib film haqqında öz fikirlərinizi videonun rəylər bölməsində qeyd edəsiniz. Siz Kinobazı Instagram və Facebookdan da izləyə bilərsiniz. Səhifələrə keçidi videonun altında qeyd edəcəm. Əgər videonu bəyəndinizsə, onu like edərək mənə dəstək ola bilərsiniz. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.